Dünən Bakının Nəsimi rayonu Səməd Vurğun küçəsində baş vermiş silahlı insidenti törətməkdə şübhəli bilinən daha iki şəxs hava limanında Bakı İstanbul reysində saxlanılıb. Türkistan Azın əldə etdiyi məlumata görə onlar təcili şəkildə bilet alaraq İstanbula uçmaq istəyiblər. Lakin bu zaman xüsusi xidmət orqanları əməkdaşları həmin təyyarəni uçuşa hazırlayarkən uçuş zolağından geri qaytarıblar. Cinayeti törətməkdə şübhəli bilinən şəxslər elə təyyarə salonundaca qandallanıb. Qeyd edək ki, dünən Bakı Dövlət Sirkinin yaxınlığında silahlı atışma baş verib. Hadisə nəticəsində Nicat adlı şəxsə görə baş verib. Belə ki, Nəsimi rayonu Səməd Vurğun küçəsində Vurğun rezidensdə yerləşən zala məşqə gələn Nicat oradan çıxarkən silahlı hücuma məruz qalıb. Naməlum şəxs onu öldürməyəcək desə də istəyinə nail ola bilməyib. Hadisə nəticəsində 2002-ci il təvəllüdlü Fəqan Rəhimli və 1983-cü il təvəllüdlü Tamerlan Hüseynov xəsarət alıb. Onlar Kliniki Tibbi Mərkəzin Təcili Tibbi Yardım Şöbəsinə yerləşib. Dünən Bakının mərkəzində baş verən və iki nəfərin yaralanması ilə nəticələnən silahlı insident ətrafında müzakirələr davam edir. Konkret nöqtə az xəbər verir ki, silahlı hücumun kriminal aləmdə brilliant rəqəbi ilə tanınan Nicat Lənkəranskiyə qarşı təşkil olunduğu iddia edilir. Hadisə zamanı yaralanan şəxslərin siyasında Nicatın adına rast gəlinməsə də video görüntülərdə hücumun ona qarşı təşkilandığını açıq aydın görünür. Qeyd edək ki, Nicat Lənkəranski media ya sima deyib. Belə ki, zaman-zaman onun barəsində mediada bir sıra məlumat yayılıb. O, ötən il Bakıda mərhum qanunu oğru Rövşən Canıyevin yaxınlarına məxsus restoranların birində özünə toy etməsi ilə gündəmə gəlmişdi. Nicat-ı İdvanın boks növü ilə məşğul olduğu bildirilir. İnsidentlə bağlı Global Info az da maraqlı iddia ilə çıxış edib. Qeyd olunur ki, hadisənin baş verməsinə səbəb qan davasıdır. Belə ki, 2022-ci ilin oktyabrında Nicat İstanbulun Ataşəhər qəsəbəsində Emin Naxçıvanski kimi tanınan Emin Qasımovun qardaşı Elnur Qasımovu Turar adlı kirli vasitə ilə öldürtdürüb. Bundan sonra Emin qisas almaq qərarına gəlib və Nicatı aradan götürmək üçün kirlə tutub. Xatırladaq ki, rəsmi məlumata görə hadisə ilə əlaqədə cinayət əməlini törətməkdə şübhəli bilinən 3 nəfər polis əməkdaşları tərəfindən saxlanılıb.